Bakıda avtomobil 3 piyadanı vurub. Piyadalardan biri hadisə yerində keçinib, ikisi isə xəsarət alıb. Hadisə Səbay rayonunda baş verib. Neftçilər prospektində Bakı şəhər sakini Natiq Abdullayev idarə etdiyi minik avtomobili ilə yolu keçən Qəbələ rayon sakini Tərxan Bayramlını paytaxt sakinləri Nahid Bəndəliyev və Nicat Rəsulovu vurub. Nəticədə Nahid Bəndəliyev hadisə yerində keçinib. Xəsarət almış digər iki piyada xəstəxanaya yerləşdirilib. Səbay rayon polis idarəsi tərəfindən araşdırma aparılır.